Tanınmış müğənni Manana Cəfərəcci sosial şəbəkədə yeni foto paylaşıb. Big Az xəbər verir ki, fotoda ifaçının övladları və həyat yoldaşı da yer alıb. Manana fotoya belə şərh verib. Yeni dərs ilinin başlanması münasibətilə bütün müəllimləri, şagirdləri və tələbələri ürəkdən təbrik edirəm. Qızım Elizabet 6-cı sinifə keçdi. Oğlum David isə böyüklər qrupunun uşaq bağçasına getdi. Allahın xeyir duası ilə bütün uşaqlara can sağlığı, xoşbəxtlik və uğurlar diləyirəm.